Marneoli Municipalitetinin bu həftəki tədbirində İnkişaf İnfrastruktura Xidmətinin rəhbəri gedən işlərdən və layihələrdən söhbət açdı. Böyük layihələrdən başlayacaq. Sadaqlıya gəldikdə isə demək istəyirəm ki, işlər həmişəki kimi gedir. Seritildə də işlər öz qaydasında davam edir. 5 kilometr məsafədə yeni boru yerləşdirilib. Orada boruların düzgün aparılmaması ilə bağlı qeyd var idi. Biz də müvəkkilin köməyi ilə o problemi həll etdik. Leyli Pangan eləcə də əhali tərəfindən daxil olan xarab olmuş evlərin təmiri üçün yardım xarakteri daşıyan ərizələrdən də danışdı. Pis vəziyyətdə olan evlərlə bağlı ərizələr daxil olur. Bizim zamanımız yoxdur ki, çıxıb hər evə baxmağa gedək. Buna heç imkan da yoxdur. Həm gedib yoxlasaq, əhali hesab edəcək ki, biz onlara yardım göstərəcəyik. Bununla bağlı yazılı cavab verərək bir reaksiya göstərməliyik. Büdcədə bizim o qədər imkanımız yoxdur ki, o problemi həll edək. Ona görə də belə ərizələri qəbul etməli deyilik. Belə müraciətlər olanda onların ərizələri ilə yanaşı qanunvericiliyə əsasən cavab verin ki, onu alan sakin bilsin ki, bu işləri niyə yerinə yetirmirik. Münisipalitetin icra başçısı Mirab Topçuşvili binalarda dostluq qruplarının yaranması haqda söhbət etdi. Geniş binalarda dostluq qrupları yaranmalıdır. Cənab Elçin, bu haqda sizə tapşırıq verirəm. Şəhərdəki bütün böyük binalara xəbərdarlıq edin ki, təcili olaraq dostluq qrupları yaransın. Büdcədə də bunu nəzərə almalıyıq. Tədbirdə nəzarət xidmətinin rəhbəri qanunsuz olaraq mənimsənilmiş torpaq sahələrindən və tikintilərdən danışdı. Bizim xidmət 3 kənddə Lejbəddin, Baydar və Keşəli kəndlərində çalışır. Lejbəddində mənimsənilmiş torpaqlarla bağlı demək olar artıq işlər başa çatmaqdadır. Qanunsuz tikintilərlə bağlı 11 qeyd nəzərdə tutulub. İdman və Gənclər Xidmətinin rəhbəri Mamuk Anaveryan isə tədbirdə Marneoli idmançılarının uğurlarından söhbət açdı. Cibil Onuzaracinin xatirəsində həsr olunmuş judo turniri keçirildi. Turnirdə bizim rayonun idmançısı Laşa Onyan ikinci yeri qazandı. Bundan əlavə ikinci və üçüncü yerin sahibləri də oldu. Tbilisidə taekwondo üzrə birinci beynəlxalq çempionatda baş tutdu. Orada da 3 nəfər çempionumuz oldu. Marneoli Municipalitetinin icra başçısı Saçxer Eli miqrantların yaşayış yeri problemindən danışdı. Onun sözlərinə görə Qaçqınlar və Köçkünlər Naziri söz verib ki, qeyd olunan problemlər yaxın gələcəkdə öz həllini tapacaq. Nazirin özü söz verdi ki, Saçxer Eli Qaçqınlar üçün məbləğ ayıracaq, onların vəziyyəti pistir. Bu məsələ ilə maraqlanmalıyıq. İnfrastruktura Nazirliyi də bunda bizə yardım göstərəcək. Mədəniyyət evinin nümayəndələri isə yeniliklərdən söhbət açdı. Musiqi festivalı bizim üçün də yenilikdir. Bu layihənin təqdimatı Sadaxılda bazar günü baş tutdu. Uşaqlar xaricdən gələn qonaqların çox xoşuna gəliblər. Layihənin özü çox maraqlı və geniş miqyaslıdır. Sabah isə hamınızı dəvət edirik. Qordel ansamblının iştirakı baş tutacaq. Saat 5-də hamınızı gözləyirik. Municipalitetin əməkdaşları digər problemləri gələn tədbirdə müzakirə edəcəklər. Regional İnkişaf və İnfrastruktura Nazirliyi Yerli Üzvü İdarə Məcəlləsini diplomatik korpusla birgə müzakirə etdi. Sənədin əhəmiyyəti haqda onlara Nazir Mavini öhdəliyini yerinə yetirən Tengiz Şergelaşvili danışdı. İsviçrənin İnkişaf Agentliyinin rəhbəri məcəllənin vacibliyini vurguladı. Rudolf Şoxinin məlumatına görə məsələ ilə bağlı onlar nazirliklə aktiv əməkdaşlıq edirlər. Filip Dimitrovun sözlərinə görə Yerli Üzvü İdarə haqqında reforma Avropa Xartiyasının standartlarına uyğun gəlməlidir. Avropa İttifaqının Gürcüstandakı səfiri bildirir ki, məcəllənin Gürcüstanda uğurla həyata keçirilməsi, demokratik idarənin təsdiqlənməsi prosesinə dəstək olacaq. Yerli Özünü İdarə Məcəlləsini hakimiyyət oktyabrın 30-unda təsdiqlədi. Sənəd parlamentə göndərilib və onun komitədə müzakirə olunması yaxın gələcəkdə başlayacaq. Məcəllə özünü idarə şəhərlərinin sayının artırılmasını, onların ərazisinə daxil olan kəndlərin isə icma olaraq formalaşdırılmasını nəzərdə tutur. Sənədə əsasən kəndlərdə ictimai şuranın yaradılması planlaşdırılıb. Qubernator İnstitutu ilə paralel olaraq isə Sakrebulun üzvlərindən toplanmış kollegial orqanda yaranacaq. Dimitri Şaşkin Daxili İşlər Nazirinin çətin işlər gözləyir. Daxili İşlər Naziri Aleksandr Çikayici yaşca kiçik olduğuna görə onun öhdəliyini yerinə yetirməsi çətin olacaq. Bu haqda keçmiş müdafiə naziri ölkədə gedən siyasi hadisələri qiymətləndirdiyi zaman bildirib. Dimitri Şaşkinin sözlərinə görə parlament tərəfindən yeni nazirlər kabinetinin təsdiqlənməsi kimi sürprizlər istisnadır. Bununla yanaşı Şaşkin bildirib ki, ilk növbədə hökumət təsdiqləmədən sonra işsizlik probleminin həllinə dair cavabdehlik daşımalıdır. Xatırladaq ki, Gürcüstanın yeni baş naziri İrakli Qaribaşvili oktyabrın 18-də yeni
Nazirlər Kabinetinin üzvlərini adlandırıb. Onları təsdiqləmək üçün parlamentə oktyabrın 19-da təqdim edib. Dəyişiklik yalnız Daxili İşlər Nazirliyinə toxunub və ona Aleksandr Çikaitsi rəhbərlik edir. Mamuk Akatsitadze yerli özünü idarə məcəlləsinin komitədəki müzakirəsinə qədər sənət haqda geniş siyasi müzakirələrin başlanmasını tələb edir. Onun təsdiqlənməsinə əsasən reformanın konsepsiyasının işlənməsi və təsdiqlənməsi prosesinin ictimailiyi çatışmır. Sənədin məzmunu tərəfinə gəldikdə isə Akatsitadzenin sözlərinə görə onun müəyyən səhvləri var. Yeni sağların üzvü qeydlərin sənədləşdirilməsindən çəkinib.